Xəbər verdiyimiz kimi, Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata əsasən, bugün bir neçə rayonun yüksək dağlıq ərazilərinə qar yağıb, sosial şəbəkələrdə də Şuşaya qar yağması ilə bağlı görüntülər yayılıb. Gəncə şəhər Heydər Əliyev mərkəzində Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin təşəbbüsü Gəncə Dövlət Universiteti və UNIK-in təşkilatçılığı ilə Milli Lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan Milli Ekoloji Prioritetlər və Qlobal İqtisadi Təhdidlər, Yeni Çağırışlar, İmkanlar və Perspektivlər mövzusunda beynəlxalq elmi praktik konferans keçirilib. Konferans proqramı çərçivəsində ölkəmizdə yaşıllıq sahələrinin genişləndirilməsinə və su bioresurslarının populyasiyasının artırılmasına dəstək məqsədi ilə növbəti ənənəvi aksiyalar təşkil olunub. Milli Məclisin komitə sədrləri və deputatlarının Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndələrinin, elmi təşkilat və təhsil müəssisələrində çalışan alim və pedaqoqların, Gəncə şəhər və Göygöl rayonu icra hakimiyyətləri rəsmilərinin iştirakı ilə Göygöl rayonu ərazisində yaşıllıqların artırılmasına, ətraf mühitin sağlamlaşdırılmasına hər zaman böyük önəm verən Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunan ağac əkmə aksiyası keçirilib. Bölgənin torpaq iqlim şəraitinə uyğun müxtəlif cinsli ağaclar əkilib, Göygöl Milli Parkının ərazisində isə su hövzəsinə qızıl xallı forel balığı növünə aid 1500-dən çox balıq körpəsi buraxılıb.